Əziz dostlar, əziz bərdərlər. Bərdə şəhəri Heydər Əliyev prospektində yerləşən bir nömrəli tam orta məktəbin həyətindəyik. Demək, dostlar, dəfələrcə mətbuat bu bir nömrəli məktəbi çəkdi ictimailəşdirdi ki, bura təmirə ehtiyacı var. Demək, dostlar, dərsin açılmasına salı günlər qalıb. Amma çox təəssüflər olsun ki, bir nömrəli məktəb necə var idi, elə də qaldı. Yəni, bunun üzdən görünüşü görsənə bilirlər ki, ağlaylıdır, emosiyalıdır, daşlardan tökülənlər də var. Amma, dostlar, daxili bu məktəbin demək olar ki, pis vəziyyətdədir. İndi biz daxilinə girib çəkiliş eləmirik, amma həyətindən elə bəlli olar da yaqın ki, buranın vəziyyəti. Demək, məktəbin sanitar qovşağı demək olar ki, yox vəziyyətindədir. Bax, bu məktəbin arxa hissəsidir. Görsünüz buranın vəziyyətini. Burada da məktəbin sanitar qovşağıdır. İndi içərisini deyirəm ki, operatora çəkməsin, çöldən yanı bəlli olur da. Yəni, bura bu orta məktəbin sanitar qovşağıdır. Qayçını çəkməyə məncə ehtiyac yoxdur, ona görə ki, vəziyyət bilinir. İndi keçəyin, dostlar, məktəbin yan və arxa tərəfinə. Baxsız, bax, məktəbin bu yan hissəsidir. Pəncərələrinə, yuxarı pəncərəyə tutun, bir dənə zəhmət olmaz. İndi arxa tərəfinə keçək. Bax, burada sanitar qovşağıdır. Dostlar, məktəbin sanitar qovşağı. Bu da məktəbin arxa hissəsidir. Baxaq buradakı vəziyyəti. Dəfələrlə çəkildiyi mətbuat işıqlandırdı ki, şəhərin mərkəzində yerləşən bir nömrəli tam orta məktəbin vəziyyəti acınacaqlıdır. Bir neçə gün bundan qabaq Bərdan Alpolod kəndində çox möhtəşəm bir məktəbin açılışı oldu. Həqiqətən də əla. Amma gəlin şəhərin mərkəzində bu bir nömrəli məktəbi bu vəziyyətdə saxlamayaq. Düz şəhərin mərkəzdir. Burada təmir olunsa, əl olar. Sağ olun, dostlar.